Gənclər Fondu xaricdə təhsil proqramını elan etdi. Fond öz vəsaiti hesabına gənclərin Avropanın nüfuzlu ali təhsil müəssisələrində 74 ixtisas üzrə magistr təhsilini maliyyələşdirəcək. Həmçinin ABŞ və Böyük Britaniyanın nüfuzlu universitetlərində magistr pilləsi üzrə təqaüd qazanan gəncləri nəqliyyat və yaşayış xərclərində Gənclər Fondu qarşılayacaq. Müvafiq dövlət qurumlarına müraciət ünvanlanmışdır və növbəti illər üçün ehtiyac duyulan ixtisas istiqamətləri barədə məlumat verilməsinə xahiş olunmuşdur və bu əldə etdiyimiz rəylər əsasında da qeyd etdiyim kimi 74 ixtisas istiqaməti üzrə deməli xaricdə təhsilin maliyyələşdirilməsi qərarı verilmişdir. Bu ixtisas istiqamətləri təbii ki müxtəlif sahələri əhatə edir. Əgər biz bunları ixtisas qrupları kimi təsnifatlaşdırsaq, burada təbii ki həm təhsil ixtisas qrupları var, həm deyək ki humanitar və sosial, istər incəsənət sahəsi var, kənd təsərrüfatı sahəsi var və təbii ki İKT sahəsi hansı ki deməli müasir dövrümüzün əsas çağırış, əsas istiqamətlərindən biridir və digər sadalamadığım istiqamətlər də mövcuddur. Təbii ki, tam siyahı, yenə deyim, internet səhifəsində dərc olunmuşdur. Müsabiqədə iştirak etmək istəyən 16-29 yaş arasında Azərbaycan Respublikasının vətəndaşları magistr təhsil pilləsi üzrə prioritet ixtisaslara qeyd edilən universitetlərdən hər hansı birinə qəbul olaraq müraciət edə bilərlər. Seçim meyarları müxtəlifdir. Təbii ki, burada ilk öncə gənclərin bakalavr təhsil pilləsinə daxil olarkən topladıqları baldan başlayaraq onların bakalavr təhsili zamanı əldə etdikləri təhsil göstəriciləri, yəni orta təhsil balları və daxil olduqları, deyək ki, ali təhsil müəssisəsində tələb olunan xarici dil üzrə verdikləri imtahanın göstəriciləri ki, bu IELTS-da ola bilər, TOEFL-da ola bilər, DAD-da ola bilər və digərləri ola bilər ki, bu meyarlar, bu deməli göstəricilər seçim zamanı deməli əsas meyar kimi nəzərə alınacaqdır. Müsabiqəyə müraciət 23 may 2019-cu il tarixindən başlayır. 23 iyun 2019-cu il saat 18:00-dək qəbul olunacaq.